Dikkat, dikkat. Danışır Azerbaycan ordusunun radyo kovşağı. Azerbaycan Respublikası'nın prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin rəhbərliyi ilə uğurlu əks-hücum əməliyyatı davam edir. Şanlı Azərbaycan ordusu Füzuli rayonunun gecə gözlü Aşağı Seyid Əhmədli Zərgər kəndlərini, Cəbrayıl rayonunun Balyant, Papı, Tuluz, Acılı, Tinli kəndlərini, Zənginar rayonunun Mincivan qəsəbəsini, Kurama, Kumarlı, Sarıl, Babaylı, Üçüncü Ağalı, Acallı, Qıraq Müşlan, Üdgün, Kurabat, İçəri Müşlan, Məlikli, Cahangirbəyli, Baharlı kəndlərini işğalçılardan azad edib. Tezliklə işğalda olan bütün ərazilərimiz azad ediləcək. Yaşasın Ali Başkomandan, yaşasın Azərbaycan xalqı, eşq olsun Azərbaycan ordusuna.